Hadisə Sumqayıt şəhər Corat qəsəbəsində Nərman Nərmanov küçəsi gördüyünüz bu ünvanda qeydə alınıb. Əlfüqar Zülfüqarov anası Günay Zülfüqarovanı və qardaşı Hüseyin Zülfüqarovu bıçaqlayıb. Bıçaqlanan qadın xəstəxanaya yerləşdirilsə də onun həyatını xilas etmək mümkün olmayıb. Elə problemli ailə deyil ki, gəlin də səhər çıxıb axşam gəlirdi, qutab yerində işləyirdi. Heç səsləri, səmirləri də çıxmıb. Sadəcə sonra yoldaşı oğluma gelib ki, vəziyyəti pisdir, heç nə də deməyib. Vəziyyəti pisdir, gedək aparaq skoraya, sonra tərpədə bilməyiblər yoldaşı özü. Ondan sonra oğlum qaçıb gedib skoru gətirib qonşu uşaqla. 14 bıçaq anasına vırıb, eşitdiyimizə görə xəstəxanadan. 3 bıçaq da qardaşına vırıb. Ümumiyyətlə bilinmir də nədən yəni olub bu hadisə? Yox, bir dənə onun bilinir ki, özü gəlib deyib ki, evdən pul oğurlanıb, məndən şübhələnirlər, belə eşitmişik. Yəni uşaq gəlib mağazada deyib, çıxıb gedib. Pul istəyib oğlumdan, oğlum da deyib, kassanın pulu da, mənim pulum deyil. Şəmistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.